Videoya keçməzdən əvvəl kanala abunə olmağı, bildirişlərin gəlməsi üçün zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Son günlər böyük müzakirələrə və narazılıqlara səbəb olan Qaraqabğ müharibəsi şəhidlərinin yol kənarında dəfn olunması və onların məzarlarının su yığılması problemi artıq öz həllini tapıb. Son xəbər Az Oxford istinadından xəbər verir ki, artıq vətən uğrunda canından keçən şəhidlərimizin məzarları Yasamal rayonundakı Şəhidlər xiyabanına köçürülüb. Mezarların köçürülməsi prosesi din xadimlərinin və şəhidlərin yaxınlarının iştiraki ilə icra edilib. Məlumata görə məzarlar açılarkən şəhidlərin ailə üzvləri və yaxınları rəsmi şəxslərlə də iştirak edib və məzarların daxilində hər hansı susuzluq müşahidə edilməyib. Qeyd etdik ki, son günlər sosial şəbəkələrdə şəhidlərin dəfn olunması üçün seçilən yerlərin uğursuz və onların adına layiq olmaması hər kəsin narazılığına səbəb olub. Söhbət Qaradağ rayonu Xoca Sənlikpatan yolunun üzərində yerləşən Ümummüşər qəbiristanlığından gedir. Vətən müharibəsinin 18 qəhrəmanı burada dəfn olunub. Şəhidlərin dəfnü üçün ayrılan yerdə məzarların üzərinə yığılan su ictimaiyyətin qınağına səbəb olub. Şəhid ailələri övladlarının məzarlarının daha münasib yerə köçürülməsini tələb ediblər.